onun sirrine baxırsınız. İllərdir həyatında baş verənləri hər kəsdən gizlətməyə çalışan Nadir Bayramlı onun sirrində. O qara gözlərinin qəmzəsi yandırdı məni. Uşaq yaşlarından ağır işlərdə çalışmağa məcbur olan sənətçinin danışdıqları hər kəsi kövrəldəcək. Dünyasını dəyişmişdi, ondan bir gəldi. Siz heç bilirsiniz bu nə deməkdir? Yaldı maşına oturanda belə baxdı. Artıq olan olmuşdu. Cavan qardaşını itirən məhşur kimi bağışlaya bilmir. Deyən ona xəbərdarlıq eləmişdi. Bu işdən uzaq ol. Studiyaya gələn şəxs onun hansı sirrini açacaq? Bu həyatı dəyişəcək bir şeydir. Yox, şoktayam belə. Bütün bunlar onun sirrində.